بسم الله الرحمن الرحیم لا حول ولا قوت الا بالله العلی العظیم Siz aziz və hörmətli tamaşaçılarımızı salamlayıram. Hər vaxtınız xeyr olsun. İlahi Həyat proqramında dini sualların barəsində söhbət edirik, sizin suallarınızı göstəririk və onların barəsində izahlar demək olar ki, din eksperti bizə buyururlar. Demək olar ki, Allah Taala o vaxt ki, insanı yaratdı, eləyənməzdi ki, olmazdı ki, insanı öz başına bıraxa. Buna xatir Allah Taala 124 min dənə peyğəmbər xəlq elədi, biz üçün göndərdi və onlara dini buyurdu və din demək olar ki, yaşayışın yoludur, xoşbəxtlik yollarıdır. Allah Taala hər hökmü ki, bizə göndəribdi, buna xatirdir ki, bizim yaşayışımız səlamətlə ola, paç ola, təmiz ola, yaşayışımızda problem yaranmaya. Bizim məsləhətimiz bunadır ki, Allahın sözlərinə baxaq. Əlbəttə, Allah Taala bəzi işlərə günah unvanı qoyulubdur. Çünki onlar çox təhlükəli bir işlərdir. Və bizdə təklif olub ki, günahların sarısına getməyə. Çox şeylər var dünyada, biz onlardan eləyə bildik, həm müsbət istifadə eləyək, həm mənfi istifadə eləyək. Məsələn, pıçaq. Pıçağından insan eləyə bilər, çox gözəl yeməklər hazır eləyə və düzəldə və həmçinin eləyə bilər pıçağından böyük və pis əməllər görə insanları öldürə. Onların biri də demələr musiqidir. Musiqi məsələsi bu yeni dünyada çox mühüm bir məsələdir. Musiqi insanın ruhunun qidasıdır. Musiqi müsbət təsiratı da vardır. Bəzi xəstəliklərin dərmanıdır. Musiqidən qəşəh istifadə də eləmək olar. Pis istifadə və haram istifadə də eləmək olar. Əlbəttə, hər nədən istifadə eləməyin də əndazəsi var. Əgər biri bir yeməyi hər gün o yeməkdən yesə, mümkündür problemlərə düşə. Musiqinin də barəsində, əgər insan çox ifrat eləsə, mümkündür problemləri ola, mümkündür bəzi vaxtlar bəzi insanlara çox zərərləri ola və hətta təhlükəyə də sala. Hər əməldən yaxcı və müsbət və mənfi istifadələr eləmək olar. Bir qısa fasilədən sonra sizin qulluğunuzda olacaq. Əziz və hörmətli tamaşaçılar, Həzrəti Hüccətül-İslam və Müslimin Cənab-ı Saivər ağanın qulluğunda varıq. Həmişəki qonağımız din alimi, din ekspertinin qulluğundayıq. Hacı bizim tamaşaçılarımızla söhbətinizi başlayın, qulluğunuzda olaq. Bismillahirrahmanirrahim. Əziz tamaşaçılara, siz hörmətli cənaba salam ərz edirəm. Ümidim var ki, beləncə proqramlardan nəhayət istifadəni öz mənəviyyətimiz üçün və elmi din sahəsində inkişaf üçün istifadə eləmiş olaq. Çox gözəl. Hacıqa, o cür ki, müqəddəmədən aydın idi, mən istəyirəm bugün suallarımı musiqi barəsində sizdən başlayan bu barədə sual eləyəm ki, o haram kəsblərə çataq. Çünki əvvəl gərək bir mövzunun ki, barəsində sual eləyirik ki, aya bu mənfəət, bu qazanc halaldır ya haramdır, əvvəldə birinci gərə o kəlməni biz açaq. İnkişaf eləyək görə o kəlmə ki, rivayətlərdə, o barələrdə söhbət olunurlar, nəmləni istəyirdi deyə. Ona görə mən istəyirəm sizdən soruşan birinci sual ki, musiqi barəsində milaç nəmlədir? Halal musiqinin və haram musiqinin tanımağının milaçı nəmlədir? Ölçüsü nəmlədir? Bəli. Bizim şəriətimizdə hədislərə əsasən və bir sıra ayələrin təfsirinə əsasən musiqi və qina bəhsi vardır. Bəli. Və o iki rivayətlərimizdə var, qina haramdır. Bəli. Qinanın gərək mənası aydın ola. Bəzilər baxışları budur ki, musiqi
alat musiqiyle çalınandı. Bu seslerdir ki, musiqi aletlerinden gelir. Qina ağızınandı, insan ağızıyla. Bilirsiniz ki, bunların tarifini elə soruşacaq sizden. İnsan ağızıyla, insan öz soğutdur. Vaxtı bir xananda, bir müğənni səs icad edir, bu iki növdür. Halal qisməti var, haram qisməti var. Həmçinin musiqi alətlərindən bir nəfər çalır, onun da iki qismi vardır. Pəs biz, əvvəl bölməsi budur ki, haram qisməti var, halal qisməti vardır. Qina haramdır, qeyri qina halaldır. Amma qina dərdir. Müsbət və mənfi sahələri vardır. Bəli. Biz, qeyri az müsbət və mənfi şəriət baxımından halal və haram sahələri də var. Müsbət və mənfi biz psixoloji termindir. Amma şəri termində haram və halal sahələsi var. Yəni, haram ona deyərlər ki, qiyamət günü insan Allahın qarşısında cavab verməlidir və əqab olunur, əzab vardır. Mən istəyirdim o sahəni işarə edəyəm ki, kullu ma həkəmə bihil əql, həkəmə bihil şər və kullu ma həkəmə bihil şər, həkəmə bihil əql. Əgər psixoloji sahəsində musiqi müsbət və mənfi sayılır, elə yəni əqlə bağlıdır. Şəriət sahəsində də həmin müsbət mənfi halal və haram sayılır. Bu əql bəhsi bir geniş bir bəhsidir. Əql qəti məqsəddir, yəni 100% əqlin düşüncələri. Bu elmi mübahisələrdə istər psixolojiyla, istər sosiyolojiyla, istər başqa sahələrdə qəti qərarlar hələ 100% qərarlar öcür olmayıbdır. O əql qəti məqsəddir, 100% düşüncə, əql düşüncəsi ki, bir sahəyə 100% qərar verər ki, budur. Ki, onun özünün sahəsi var. Yəni, biz eləyənmərox o sahədən çox bəzən nəticə alaq. Nəticə alaq. O sahə məbna dəyir. Məbna dəyir, ölçü dəyir. Amma qina nə deməkdir? Qinanın tərifi müxtəlif mübahisələri vardır. Mən əvvəl istəyirəm bir qina bəhsinin biraz tarixçəsində ərz edeyim. Bilirsiniz ki, burada müştəhidlərin fətvası bir fikhi mürəkkəb bəhsidir. Bir vahid fətva yoxdur. Bu, araşdırmaq və inkişaf bu sahədə daha başqa bəhslərdən bəzən nisbətən çoxdur. Bu mübahisədə demək olar ki, biz də yalnız istəmirik, deyək ki, halaldır ya haramdır. İstəyirik ki, bir miqdar istidlalı da mübahisə eləyə. Bəhs açılar. Onlar ki, əzizləri ki, bizim söhbətlərimizə qulaq asırlar. Bəzi ölkələrdə günün 24 saati televizorlarda, şəbəkələrdə mütləq musiqi vardır. Musiqi indi dünyada birinci söz danışır. İncə sənətdir. Və bizim də tariximizdə, hala buyuracaqsınız siz, böyük alimlərimiz, məsələn, bu Əli Sina kitablarında Farabi ya məsələn, başqa alimlər, Feyzi Kaşani musiqi barəsində bablar açıblar, müxtəlif inkişaflar eləyiblər. Musiqi elmi, riyazi elminin bir budaqlarındandır. Yəni, qədim fəlsəfədə, qədim hikmətdə riyazi elminin bir budağı üçün dəqiq elmidir. Yəni, o ritmlərin, o məqamat ki var musiqidə dəqiq elmidir. Amma bu iki fikhi bəhs eləyək. Bəli. Qina bir növdür. Tamamı soğutular, səslər, tamamı oxumalar qina deyil. Bəzi oxumalar qinadır, bəzi oxumalar qina deyil. Qina nə deməkdir? Bəli. Qinanı bəzi təriflər eləyiblər tarix boyu. Bəzilərin sözləri budur ki, o sözü boğazda insan dolandıra. Ki, adına deyirlər tərcih. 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 O çəh-çəh salmaq. Çəh-çəh salmaq. Bəzi şəriətdə beləncə bir nəzərə vardır. Sözü boğazda dolandırmaq və mutrib. Mutrib yəni insanı o səs, o avaz, o oxumaq insanı yüngüllüğə sala. Yəni insan yüngül hərəkətlərə məşğul ola o səsi eşidəndən sonra. O yüngül hərəkətə deyərlər tərəb. Əlbəttə, mütrib barəsində ki, buyurusuz, mən bir təhqiq eləmişəm, çox geniş mübahisə vardır və bu mübahisədə insan bu nəticəyə çatır ki,
bu içi İmam Xumeyni və başqa alimlər buyururlar ki, musiqi mutrib haramdır. O musiqi mutrib, mutrib odur ki, insanları harama yaxınladır. Mümkündür, çox yüngül əməllər ola ki, haram olmuyor. Məsələn, mən əlimi hey üzümə çəkirəm. İş belə yüngül bir işdir. Amma haram deyil. Çox yüngül işler vardır ki, haram deyil. Mutrebin yanında ləhvilik de var. Yəni, iki tane ölçü vardır. O bir nəzəriyyədir. Pəs tərcih ola, mutreb ola. Bəli. Bu bir baxış. Deyir, o səs ki, biləsində tərcih var və mutreblik var. Çəh-çəh vurmaq tərcih. Bunu bir sıra fikri nəzəriyyələrdə var idi. Amma indiki müasir fikirdə o iki dənə şərti haramlıq üçün, qinanın unvanını sidqələmək üçün deyiblər. Biri mutrepliqdir, biri ləhviliqdir. Bəli. O səs ki, ləhvi ola. Ləhvi yani insanı günaha tərəf apara. Günah məclisinə uyğun çalına. Bəli. Yəni oxuma. Bir nə ola ki, o oxumaqla insan ləhvə tərəf, harama tərəf, günaha tərəf soğulana. Bir bu. Bəli. Və ondan üstəgəl mutrib ola. İnsanın hərəkatı, rəftarı da nə mən ola? Yüngüllüğa gətirə. Bunlar ikisi bir yerdə ola. Yəni mümkündür. Əlbəttə biz indiki musiqilər ki eşidirik, televizordan pəxş olur ya bəzi yerlərin navarlara, kasetlərdə görürük. Bu cür məsələni hiss eləmirik. Yəni mümkündür 2-3 faizi bu cür ola. Bəli. Çox yəni qina tamamı oxumalar deyil. O oxumalardır ki bir ləhvi ola. Ləhvi nə deməkdir? Yəni eyşunuş məclislərinə uyğun oxuna. Bəli. Haram məclisi. Məclislərinə uyğun oxuna. Bu bir. İkincisi də insan onu qulasanda tərəbə düşə. Yəni nə tərəbə düşə? Yəni yüngül rəftara düşə. Bunların ikisi bir yerdə ola. Bəli. Yəni ikisi bir yerdə olmasa rəhbərinin fətvası budur ki, bu qina sayılmır. Qina odur ki, ləhvi ola və mutrib ola. Amma bir sıra fəqihlər var, bir sıra müctəhidlər var indiki dövrdə. Fəqət ləhviliği ölçü bilirlər. İlə mutrib ola olmaya ləhvi olsa, yəni bir səs, bir avaz, əgər haram məclisinə uyğun oxunsa, olar bu haram. Ayı sayver, bu ki ləhvi buyurusuz, demək olar ki, ləğv o ləhv kəlməsi 60 mərtəbə hududi halətdə mən ərz edirəm, Quranda gəlibdir. Və heç birindən haram çıxmır. Yəni, nəhyi ki vardır, nəhyi irşadidir, nəhyi mulevi deyir. Bu ki, içtihad eləyiblər, müştəhidlər, çox mühtərəm. Amma bu haram olmağı, ləğv işin haram olmağı hamı insanlara fəlsəfəsi nədir? Çün Allah Teala məsələn buyurur ki, İbadur Rəhman, əni ləğvi mu'rizun. Və izə mərru bil-ləğvi mərru kirama. Bəli, mümin insanlara mümkündür bu iki siz buyurursunuz. Bəzi vaxtlar çox musiqilər haram hesablanır. Onlar ki, istəyirlər İbadur Rəhman olanlar. Ləhvidən, ləhv avazın fərqi vardır. Ləhv haram deyil mutləqa. Ləhv avaz. Ləhv avaz. Sən mümkündür ləhv bir hərəkət etsən. Biz qinanı tərif edirik, biz ləhvi tərif eləmirik. Qina odur ki, içində ləhv ola. Qina bir sot ləhvidir. Biz demirik, hər ləhv haramdır. Bir sıra ləhvilər var, bəyənilmir. Amma qina haramdır. Bəli. Qinanın haramlığı aydındır. Amma qina haramdır, qina nə deməkdir? Qina sot ləhvidir. Bir avazdır. Ləhv var içində. Biz istəmiyik deyək ləhv haramdır. Biz deyirik o soti ki haram məclisinə uyğun oxunur və insanı yüngüllüğa salır, o haramdır. Bunun mənası budur ki, tamamı ləhvlər haramdır. Ay sayvə, bəzi musiqilər vardır ki, əlan həm ləğv o ləhv məclislərində, eşinuş məclislərində, günah məclislərində də oxuyurlar. Başqa məclislərdə də oxuyurlar. Yəni, çoxu da belədir, qatışıq oxunur. Bunlar da haramdır. O iki, baxın,
buna deyirlər avazın özünün xasiyyəti. Bəli. Mən bir ayrı sualıva cevap vermek için bir ayrı nüçtə dərz edeyim. Mümkündür biri deyək ki, ağa, mən əslən bu musiqi qulasanda tərəbə düşmürəm. Bəli. Yəni, mən əslən yüngül hərəkətə düşmürəm. Qina sifət adam deyil, sifət avazdır. Səsin özünün nə idi? Sifətidir. Yəni, səs biydi o səsdir ki, insana yüngüllüğə salan xasiyyəti var. Bəli, o məndə salmır. Qina odur ki... Bəzi replər kimi. Bəli. Qina odur ki, həram məclisinə uyğundur. Vəli o indi gətiriblər, hər yerdə oxudurlar. O oxutmaq, oxumaq ölçü deyil. O səsin özünün xasiyyəti hansı yerə uyğundur? Bu səs haram məclislərinə uyğundur, ya halal məclislərinə uyğundur? Ayrı ifadə ilə istəsəm deyəm, qina səsin sifətidir. O avazın sifətidir. O avazı xasiyyəti budur ki, onu harda oxuyarlar, onu ləhv məclislərində oxuyarlar. Çox gözəl izah buyurdunuz. Əlbəttə, hörmətli tamaşaçılar bizi bağışlasınlar ki, bugünkü mübahisəmiz və məsələmiz demək olar ki, bir miqdar ağır bir məsələdir. Cənab-ı Ayisayvər də elmi terminlərlə izah elədi. İnşallah sizin suallarınız ki, əlan göstərəcəklər, e-mail suallarınız, onda suallar aydınlaşacaq inşallah. Buyuruz. Hər zaman olduğu kimi siz əziz tamaşaçılarımız tərəfindən ilahi həyat verilişimizə gələn sualları diqqətinizə çatdırıb bugünkü proqramımızda cavablandırmağa çalışacağıq. Sual 1. Musiqi insan fitrəti ilə tam uyğundur. Hətta balaca uşaqlar şən musiqi eşidən zaman oynamağa başlayırlar. Bəs nəyə görə musiqi dini kollektivlərdə bəyənilmir? Sual 2. Deyirlər, musiqi ruhun qidasıdır. Bəs nəyə görə bu qədər musiqi məsələsinə həssasiyyət göstərilir? Sual 3. Neçə qadın toplaşıb birlikdə musiqi oxusalar, onların oxumasına və ya onlara qulaq asmağa icazə verilirmi? Sual 4. Bir mahnının haram olması üçün neçə şərt bir yerdə toplanılmalıdır ki, həmin mahnı haram sayılsın? Sual 5. Hansı musiqilər halal sayılır? Səsin və ritmin bu məsələlərdə nə qədər təsiri var? Sual 6. Musiqi hökmündə fərqlilik necə izah olunur? Çox təşəkkür edirəm, hörmətli tamaşaçılar, sizin suallardan. İnşallah ki, gözətdiyin Hacı Sayvər sizin suallarınıza cavab verəcəklər. Cənab Sayvər, musiqi barəsində qina bəhsin elədiniz və elmi bir mübahisə olundu. Biz ötən verilişlərimizdə və başqa alimlər, özümüz neçə dəfələr bu sözü demişik cəmaətə ilə bu ilahi həyat proqramında demişik ki, din bir məsələdir ki, insanın qəlbi ilə uyğundur, insanın fitrəti ilə uyğundur. Din bir başqa bir şey deyir. Allah Teala dini peyğəmbərlərin vasitəsilə göndəribdir. Eyni halda bizim fitrətimizlə uyğundur, əqlinə uyğundur, məntiqinə uyğundur. Bəzi vaxtlar görürük ki, çox görmüşük. Musiqi ki çalır, televizorda məsələn müxtəlif qismətlərdə musiqi ki çalırlar. Uşaq oynayır, 7 aylıq uşaqdır, 3 aylıq uşaqdır, ya 5 yaşında uşaqdır, görürsən ki, başlayır, oynayır. Adam hiss edir ki, bu eləsən təbiətində vardır, fitrətində vardır. Bunların hökmünə olur. Yəni, demək olmaz ki, musiqi insanın fitrəti ilə uyğundur və eləyəmərik biz insanın fitrəti ilə müharibə başlayaq. Baxın, fitrət bir şeydir, təbiət bir şeydir. Bəli. Musiqi, bir sıra musiqilər əgər halal avazdır və halal gözəl səsdir, İslamda da bəyənilir. Buyurublar ki, Qur'anı gözəl səsinə də oxuyun, əzan verəniz gözəl səs olsun. Bəli. Və sairi o gözəl səs bəhsləri bizim İslamda tövsiyələr vardır. Bu bəli, fitrətdir.
Bu bir gözəllikdir. Peyğəmbərlərin də barəsində vardı Hazreti Davud oxuyanda, ya Hazreti İmam Səccad əleyhissalam oxuyanda bəziləri ki gələrdilər, Qurana qulaq asardılar, ya Hazreti Davud oxuyanda qulaq asardılar, əllərindən məşqlər düşərdi. Yəni ixtiyarların əldən verərdi. Amma bu da aydındır ki, bəzi səslər var, insanı şəhvətini oyaldar. Bu gözəl bir Bu onlar təbiət. Pəs bir sıra bu çox avazlar var. Fitrətə qeydir, bir sıra avazlar var, təbiətə qeydir, insanın təbiəti xoşu gəlir. Bunun təşxisi kimə bağlıdır? Təşxisi insana. Özünə bağlıdır. Özünə. Yəni, əgər bir, elə qina mənasıdır da, İslam ki, qinanı həram eləyibdir, tamamı avazları həram eləməyib ki, o avazlar ki, qinadır. Yəni, həram məclisinə münasibdir, məni şəhvət hissiyatı ilə ürəyimi doldurur, qəlbimi doldurur, ayrı günah fikrinə məni salır. O avaz ki, məni günah fikrinə salır. Bəzən oxuyanın tərz ritmidir, bəzən o ritmindən əlavə o məkanda ki, oxuyur. Onlar təsir. Onlar təsir. Xülasə, məcmu amillər yığışır məndə haram fikirlər, haram baxışlar, haram istəklər oyaldır, qıcıqlandırır. Bu onlar qina. Bəli, demək olar ki, indi bu halına ki, insanın özünə bağlıdır bu sözün əsasında. Əl-an bir musiqi pəxş eləyələr. Burada göstərələr. Televizyonda iş fikirləşir. Bağışlayayım, bir nüqtə ərz edeyim. Özünə bağlıdır. Bu deməz deyil ki, yəni şəxsi təsiri ölçüdür. Yəni, özünə bağlıdır dərk eləməğində ki, aya bu avaz münasib həramdır ya münasib həramdəyi. Yəni, mümkündür bir avazı ola, vəl o qina ola, biri təsir götürməyə. Bu deməz deyil ki, o qina buna həlaldir. Özünə bağlılığı iki cür məna eləmək olar. Bir özünə bağlılıq budur ki, bu şəxs özüdür dərk eləsin ki, bu qinadır ya qinadır. Yəni, şəxs özü qulaq asır, görür ki, heç təsir onun şəhvətində əsəri olmur. Olmur, vəli aya bu avaz şəhvətli avazdır ya yox? Şəhvət yaradan avazdır ya yox? Ya yox, ölçü o deyil. Bir məclisdə 50 nəfər, 100 nəfər oturublar, bir musiqi çalınır. Yalnız bir nəfərdə mənfi təsir qoyur. Amma hamı çox da şad olur, maraqlanır, qəşək qulaq asır. İstiqamət öcür baxışılmalıdır. Siz təsirə baxsınız. Kəlamın özünə baxmalıyıq. Bu kəlama qiymət verəndə istər 50 nəfər var, istər 1 nəfər var. Bəli. Qiymət nə cür veririk bu kəlama? Bu kəlam, bu oxumaq. Həram məclisinə uyğun oxumaqdır, ya həram məclisinə uyğun oxumaq deyil. Bəli. Əgər haram məclisinə uyğun oxumaqdır, mənə də təsir eləyir, eləmir, ölçü deyil, mənə də haramdır. Bəli. Amma əgər haram məclisinə uyğun deyil, hamıya həlaldır. Qadınla kişinin oxumağının nə fərqi vardır? Yəni, qadınla oxumağın da oxumağı kişilər eşitsə hökmü nədir? Tək xanım oxumağını bir sıra fəqihlər onu ehtiyat bilirlər, deyirlər, bu olmasın, bir xanım tək oxumalı. Amma bir fətva da ki, rəhbərinin fətvasıdır, qina haramdır. İstər xanım ola, istər kişi ola. Bəli. Əgər qina surətində oxuna, xanım kişinin fərqi yoxdur, haramdır. Qina surətində oxunmaya həlaldır. Mən bu cür də sual eləyim ki, o vaxt ki, biz, məsələn, bir xanım şeir oxuyur, mənəvi şeir oxuyur, İrfani şeir oxuyur, o oxumağa qulaq asmağın hökmü nədir? Bəli. Qinanın bir bəhsi də burada, bugün elmi bəhs olundu, bəli. Bu bəhsi də əzəli. Çarə yoxdur, qina mühüm bir bəhsidir. Qina sifəti muhtəva deyil, sifəti soğutudur. Bəli. Yəni o ritmi, səsin sifətidir, muhtəvanın yox. Yəni muhtəva mümkündür. Düz muhtəva ola, gözəl muhtəva, Quran ola. Quran. Mümkündür, muhtəvada batil ola. Muhtəvanın boş olmağı, mənasızlığı olmağı qina bəhsinə əlaqədə deyil. Qina o soğutun sifətidir. Yaxşı. Bir xanım şeir oxuyur. Şeirin də düz şeiridir. Fuzulinin şeirini oxuyur. Hafizin şeirini Nizaminin oxuyur. Nizaminin şeir oxuyur. Amma bu şeiri qina ritmi ilə oxuyur. Onda olar qina. Amma xanım bir şeir oxuyur, qina ritmi ilə oxumur.
Bəli, o avazla oxuyur, qina avazı dəyi. O olar halal. Əgər bir xanım qina halətində oxumasa halal olar, yoxsa? Bəli, halal. Əgər biz oxumağı qina halətində oxumağı haram bilirik, niyə bizim müştəhidlərimiz həmd-i surəni adlı oxumağı xanımlara o yerdə ki naməhrəm vardı icazə vermirlər? Adlı oxumaq namazda. Namazda. Məsələn deyə Bismillahirrahmanirrahim, elhamdülillahi rəbbil aləmin. O bir dənə fikhi məsələdir, yəni onun dəxli yoxdur, xanımın söhbət eləməyi. Məbna nə məndədir, məcə səsdəyir. Məbna səsdəyir orada. Həmd-i surədə məbna rivayətdir və hədisdir. Yəni namaz qılmağın ibadət eləməkda bir sürü hədislər vardır ki, xanım ibadətinin, kişinin səsi, kişi xanımın səsini eşitməsin. Eyni halda ki, bu özü ixtilaflı bir məsələdir. Bəli. Yəni, mümkündür, bir sıra fəqihlər bu məsələyə fətva verməyələr. Amma o, bir başqa bəhsidir, qinaya əlaqədə deyil. Çox yaxşı. İndi sualı mən bu cür sizdən soruşum. Əgər 3 dənə xanım, ya 2 dənə xanım durublar bir məkanda, bir məclisdə oxuyurlar. Mahnı qrupudur. Qrupdular, bir dənə surut qrupudur. Bunların hökmü nədir? Mahnı qrupudur. Mahnıdır, bəli. Ölçüsü yenə budur. Qina haləti olmasa. Qina haləti olmasa həlaldir. Yəni, əgər bir qina ritmində oxumurlar, sırf üç xanımın oxumağı gətirib o bu avazı haram eləməz. Amma qina halətində oxunsa, yəni binə ola ki, haram məclisinə uyğun ritm ilə oxuna, bu olar haram. İndi bu cür mən sual eləyim. Əgər qina, istəyəm düz mən düşündüm ya yox, əgər qina halətində ola oxumaq, çi bir nəfər oxuya, ya bir nəfər oxuya, ya üç nəfər oxuya, fərq eləməz. Kişi oxuya, ya xanım oxuya, fərq oxuya, oxuya, xanım oxuya, fərq eləməz. Amma qina haləti olmasa, ya bir nəfər ola, ya üç nəfər ola, ya iki nəfər ola, ya ağa ola, ya xanım ola, halaldır. Tək xanımda bir sıra müştəhiddən ayrı fətvaları var, amma rəhbəridə qina ölçüdür. Qina ölçüdür. Ay sayver, mən musiqi barəsində fikhi mübahisələrdə olmuşam, müştəhidlərin mübahisələrində olmuşam. Amma indi demək olar ki, tamaşıçıların baxışı ilə sizinlə istəyirəm danışam. Mümkündür, mən onların istəyirəm, suallarını sizdən soruşam. Siz belə qinadan buyurursunuz, qina olmasın, qina olmasın. Çoxlara aydın deyir ki, qina olmasın, yanı nədir? Biz də bücürdük ki, eləyənmirik, başlayaq bir oxumaqlar qoyaq, deyək bu qinadır, bu qina deyir, ölçüləri verək. Bəli, burada da yenə şəriətin... Cəmaətin problemi gəl həll edir. Şəriətin burada da hökmü var. Biz zədək 100% bilsən qinadır, yəni 100% bilsən ki, bu oxumaq haram məclisini oxumalıdır. Bunu içkisəndə oxuyarlar. Məddahlar görmüşəm ki, məddah eləyəndə çəh-çəh vururlar. Çəh-çəh vurmaq ölçü olmadı ki. O ölçü deyib. Ölçü budur ki, qina məclisinə uyğun ritmi ilə oxuna. Yəni haram məclisdə. Məclisinə uyğun. 100% bilirəm. Əgər 100% bilirəm, olar haram. 100% bilirəm, yox, bu qina deyil. Bu olar həlal. Şübhəlidir, o da cinə həlaldir. Yəni, şəriət demir ki, şübhəli avazlar haramdır. Şübhəli avazlar qina deyil. Bir bu. Digər məsələdə... Bəs ya 100% bilirik, o haramdır. Ya 100% bilmirik, o halaldır. Şübhəli olsa da... O da həlaldir. O da həlaldir. Bir də bu məsələnin təşxisi, tanımağı da şəxsin özünə bağlıdır. Bəli. Biz eləyənmərik, biz şəxsi müttəhəm eləyək ki, sən haram musiqi qulaqsan. Bu, əgər qina təşxis verməyibdir, bunu ona həlal olar. Çox gözəl, bu son sözü çox gözəl idi. Bunun barəsində mübahisə çox eləyəcəyi vaxtımız sona çatdı. Çox təşəkkür edirəm sizin izahlarınızdan. Əziz və hörmətli tamaşaçılar, çox təşəkkür edirəm ki, bizim bu mübahisəmizə qulaq asdınız. Allaha tapışıram sizi. Sağ olasınız.